Xəzərin sahilində yerləşən bu kəndin elə Xəzər boyda problemləri var. Söhbət Xızı rayonu Şorabad kəndindən gedir. Bəli, problemlərin məngənəsində batan Şorabaddan. Vay o günə ki, kiminsə yolu bu kəndə düşə. Bu kənddə olan problemlərdən az qalır saç ağarsın. Problem verilişi olaraq bu kəndin sakinlərini dinləmək qərarına gəlib sözügedən ünvana yollandıq. Havanın isti olmasına baxmayaraq kəndin müxtəlif yerlərindən sakinlər başımıza yığışdılar. Bizi görən ürəyi dolu kənd sakinləri fürsətdən istifadə edib bir-bir qarşılaşdıqları problemləri dilə gətirdilər ki, bəlkə vəziyyətlərini görüb onlara da bir gün ağlayan ola. Günəş istisindən qabaran kənd yollarında irəlilədikcə agah olduq ki, bu kəndin problemləri saymaqla qurtaran deyil. Hansından deyim, keçilməz yollardan, kənd cəmatının yuxusuna ərşə çəkən sahibsiz itlərdən, yoxsa ərazidə hökm sürən zibil poligonundan. Əl qərəz, başlayaq yol problemindən. Dəhşətdir kəndin yolu. Biyabırsı vəziyyətdədir kəndin yolu. Palçıq, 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 zımırıq, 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 bax dizəcər. Ulan Allah var, uşağa hər gün gəlin döyür ki, sən niyə bu üstü bulaşdırmışsan, yazıq neynəsin qardaş? Palçıq, uşaq gəlir evə, palçıq içində. Mən bu kənddə 65 yaşım var, 65 il bu kənddə yaşamışam. Bu kəndin vəziyyəti həmişə bu gündə olub. Görünən kənddə bələdçi lazım deyil, bax, baxın yolumuza. Görün nə gündədir, hindi hələ bir balaca. Sağ olsun ki, uşaqlar biz qırabırcaq getirib gəlib verirlər. Kənd sakinləri deyir ki, bu kənddə sonuncu dəfə yol 1965-ci ildə çəkilib. Küçələrdən gündəlik istifadə edən sürücülər illərdir hökm sürən yolsuzluqdan lap bezara gəliblər. Özünüz görürsünüz nə gündədir, maşın dağılıb gedir, insanlar yağış yağanda lap çox palçıq olur, məktəblər məktəbə gedə bilmir. Çox əziyyət çəkirlər. Şorabadlılar sahibsiz itlərin əlindən də dad edirlər. Axşam saat 9-dan sonra isə bu kəndin sahibi elə sahibsiz itlərin özü olur. İtlə dostluq et, amma çomağı da əlindən qoyma deyimi də görünür elə bu kənd sakinlərinə aiddir. Məktəbə gedən uşaqlar mütləq gerek kimin maşını var, mindirir maşına, aparır məktəbə, maşını mindirir, götürür gəlir məktəbdən. Maşını olmayanlar da ki, səllimi buraxırlar, xəsarət alırlar uşaqlar, it tutur. Gecə bayram vəfə çıxmaq mümkün olmuyor. Gece ona göre çıkırsan arvad var, uşaq var, gəlin var. Hamısı kişilər getməlidir bir magazinə. Ona göre bu itlər cumhur cəmatlara gecə çıxmaq vəfə mümkün olmuyor həyat bacıya. Xəsarət alırlar. Cəmat məktəbə gedən var, gələn var, qocası var, cavanı var. Bu itlərin əlindən biz cazanıq da. Şorabad kəndinin bir də zibilliyi dərdi var ki, ondan deməyə söz qalmır. Küləy əsdikdə hara oldu atılmış zibillər ətrafa dağılaraq xoşa gəlməz görüntünün yaranmasına səbəb olur. Bu ərazi bizim evlərin lap yaxınlığındadır. Burada üfunət yiyinlə dayanmaq olmur. Bu yay vaxtıdır. Gətirib tökürlər bura, hər cürə zibil atırlar bura. Üfunətdən dayanmaq olmur. Şorabad kəndinin bitib tükənməyən problemləri ilə bağlı elə kənd üzrə cavabdeh qurum Şorabad qəsəbə icra nümayəndəliyinə yaxınlaşdıq. İllərdir kənddə olacağa çarə tapa bilməyən bu qurum nədənsə çəkiliş qrupumuzu görən kimi bütün problemlərin həllinə söz verdi. Biz gündəlik küçələrin təmizlənməsi ilə məşğul oluruq. Deməli, yığırıq, poligonlar var, aparıb boşaldırıq ora. Sahəsiz itləri, mən sizə dedim ki, o əlaqədar təşkilatlarla əlaqə yaradıb, onları görüb tutub, o məntəqələr aparıb təhvil vermir. Ümumi bu problemləri aradan qaldırması üçün yaxın zamanlarda düşünürük ki, bunları yaxın zamanda aradan qaldıracaq. Asfalt üzünə həsrət qalan kəndin yol probleminə gəlincə, Şorabad qəsəbə bələdiyyəsi sədri sakinlərdən bir az da möhlət istədi. 2 ay müddətinə bizi gözləsinlər, çünki pullar bizə köçürülsün. Köçürüldən sonra yolu demək, mərkəzi yol məktəbə, bir də ki, kəndin axırını o yolları asfalt eləyəcək inşallah. Yəni, problemini aradan qaldırmaq üçün mən söz verəm ki, pul köçürülən kimi yollar düzəlinəcək. Ümidə hər yerdən üzülən Şorabadlılara yenə də ümid verildi. Sakinlərə problemlərin həlli ilə bağlı vədlər də verildi. İnanaq ki, bütün bu verilən vədlər qısa zamanda reallığa çevriləcək. Şorabad kəndinin sakinləri də nə vaxtsa problemlərdən qurtulub gün işığına çıxacaqlar.